Hə, sənətində yəni hər yerdə meyxana deyirsən. Necə, bir tuvalet etmişdik. Hə. Bizim meyxana... Yox, bir dəqiqədən. Mən sağ sağ verəcəm ondan sonra. İndi mən sənə sual vermək istəyirəm ki, sən istəyirsən ki, ana və atandan imtina etmək xəbərini o həmkarları üçün buradan elan eləyəsən. Sən bunu nə üçün etmək istəyirsən? Səbəb var da. Səbəb nədir da? Səbəb adamda? Nədir? Səbəbi nəsə gerək, böyük bir nəsə səbəb olmalıdır da. Necə imtina? Kiçik yox, böyük. Böyük, kiçik yox. Yəni, necə deyim, mən öz doğma anatom rəhmət edir. Allah rəhmət eləsin. Biraz yuxarıdan tut. Doğma atası rəhmətə gedib. Öz doğma anamatım rəhmətə gedib. Avariyada. Hə, avariyada itirmişəm. Özüm internat evində böyümüşəm, uşaq evində. Hə. Hə, sizi oğulluğa götürüblər. Yəni kimsə evlatlığa götürüb məni. Mən də qəbul eləmək istəmirdim. Götürüblər zamanında. Götürüblər, yoxsa götürmək istəyirlər? Götürüblər. Mən də mikrofon yaxın tut. Götürüblər, bəli. Neçə il böyüdüblər səni atam? Mən ora ora yanına qalmamışam, mən tez-tez qaçmışam. Qaçmışam. İstəmirəm. Olan yandan qaçmışsan? Yox, indi belə deyək. Neçə yaşından qaçmışsan? Qabaq səni evlatlığa götürüblər. Mənə bir yaşında götürmüşlər. Bir yaşında. Neçə yaşında böyüdüblər səni? 5 ildə qaçırsan. İndi neçə yaşın var? İndi mənim 24. Hə? 24. 19 yaşına qədər səni böyüdüblər. Sənin doğma atan, doğma anan yox ha. Yəni bioloji ata-anan yox. Səni götürən ata-anan səni 19 ildə atan böyüdüb. Düzdürmürəm? Bəli, o səbəbi də var da. Hə, səbəbi nədir ki, sən bu 5 ili qaçırsan? Əziz bəy, qulağınıza deyə bilərəm. Hə? Qulağınıza deyə bilərəm. Müraciət? Hə, qulağıma demək istəyirsən. Qulağına niyə? Qulağına niyə? Efirdə deyiləsin, yox. Dördə. Sən qorxmaz müəllimə demək. Deyən kimi aləmə car çəkəcək, qoy mənə demək. Qulağıma de görüm, yaxşı, nə məsələdir? Niyə imtina eləmək istəyirsən onlardan, de görüm. Onların başqa uşaqları var. Demək ki, bu məsələdir. Bu da deyirəm ki, qulaq nələr eşidir. Qulaq nələr eşidir. Uşaq evində böyüdəndən sonra, oraya yəni böyüdəndən sonra... Hə? Başa düşdün? Təqribi başa düşdün? Şimdən ola bilər, amma Allah eləmir. Sən insansan. Həyat təcrübən kifayət qədərdir. Sonra orada böyüdəndən sonra, 15-16 yaşından sonra, çəkəndən sonra... Hə? Bir dəqiqə üzr istəyəm, necə? Təqribən mən də başa düşdüm sən. Nə oldu, hamı başa düşdü bizdən başqa. Yox, başa düş. Başa salın.